Prezidenti söz Ha, vermişdi ki, kimlərdir ki bunlar orada? qarışsınlar. Tabii ki onlardan biri hatta 80 neçə yaşında olan İmam Mustafayev idi. Rəhim Qaziyevdir, Sürət Sürət Hüseynova Hüseynov'du. da. Tabii de her birine prezident, bu elçilerin açıklamalar da var YouTube kanallarındaki. Yazov ve özellikle bunları yöneldirdi. Neydi o? Qraçov yöneldirdi bunları. Ve onların Sürət'le Üç Rəhim'e adam deyiniz. Aynı zamanda tabii ki Ayaz Niyazov için adı da var burada var onların içerisinde. Aynı zamanda başka bir kuvvetler de var ve tabii ki Azerbaycan Halk Hərəkatının içerisinde olanlardan da burada var. Onlar da hesab edirəm ki məhkəmə olmalıdır ki o məhkəmədə onlar açılsın. Hökmən məhkəmə biz tələb edirik. Bilirsiniz o dövr siyasi ve hüquqi qiymətini almayıb hələ bugünə kimi. Yok, bununla prezidentin açıklamalarının ne alakası var? Bunun əlaqəsi ondan ibarətdir ki, o dövr prezident olmaq istəyən, vətəndaş müharibəsini sürükləyən Azərbaycanda olan və prezident olmaq istəyən, Moskvanın iradəsindən hərəkət edilən insanlar bugün yalançı elçibəyçi olublar. Bu ölkədə elçibəyin və Azərbaycanın milli dəyərlərinə qarşı, azadlığımıza qarşı kimin kim olmadığı qarma qarışıq olub. Azərbaycanı darmadağın etmək istəyən Qraçovun əsgəri olan adamlar bugün Azərbaycanda Elçibəyin müavinləri səviyyəsində, onun partiyasına sahib olanların səviyyəsində müdafiə olunur, eyni bir təşkilatda birləşirlər. Eyni zamanda Elçibəy adından müdafiə qalası quran, təbliğat maşınası yaradan Avropadan bəzi qüvvələr onlarla birgə əməkdaşlıq eləyir. Azərbaycanda elə bir mühit yaranıb ki, Azərbaycanı qırğınlarına aparan insanlarla Azərbaycanın gerçək azadlıq uğrunda mübarizə aparanların kim olduğu bilinmir. Bu baxımdan biz hesab edirik ki, partiya olaraq biz heç kimi ittiham etmirik bugün. Bəlkə də ittihamlarımızda da doğru olmadığımızda deyirik. Biz deyirik ki, o dövrün məhkəməsi qurulsun və o dövrün məhkəməsi qurulanda da kimin kim olduğu ortaya çıxsın. Azərbaycanda kimlər prezident olmaq istəyirdi? Azərbaycanı kimlər qarışdırmaq istəyirdi? Vətəndaş müharibəsini Rusiya nə üçün, Azərbaycan üçün düşünmüşdü? Azərbaycanda Dövlət Şurasını kimlər təklif edirdi? Azərbaycanda Dövlət Şurasını da yaratmaqla konstitusion strukturumuzu dağıtmaq istəyən kimlər idi? Bunların hamısı açılması üçün məhz elə bir məhkəmənin yaranmasına ehtiyac var. Ve özünüz de bilirsiniz ki, Prezident orada açıqlamasında dedi ki, orada Azərbaycan əsgərlərini güllələyiblər. Doğrudur mu? Ama Azərbaycan əsir götürülən ve güllənən Azərbaycan əsgəri məhz Prezident Elçibəyin qvardiyasının komandanı rəhmətli Tahir Bey olmaqla onun əsgərləri bir de Milli Təhlükəsizlik Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin bir neçə əsgəri güllələnmişdi. O dövrdə cinayət var. Əvəz Bey, Azərbaycanda cinayət var, insan ölüb. Hələ dövlət də qəsdi, o prezident olmaq istəyənlərin hamısını qoyuram kənara. O dövrdə prezident qvardiyasının komandanı ölüb, əsgərlər güllələnib. O cinayət iş açılmıyor. Cinayətkar həbsdə deyil. Kim bunları güllələyib? Yoxdur. Biz tələb edirik ki, məhz rəhmətli Tahir Bəy kimi bizim qəhrəman övladlarımızın, əsgərlərimizin cinayətlərin üstünün açılması üçün məhz o məhkəmə açıq qurulmalıdır, yenidən istintaq aparılmalıdır və hər kəs də görməlidir ki, yalancı elçibəyçilik, yalancı azadlıq uğrunda mücahidlik nə deməkdir və onlara qarşı olmaq nə deməkdir. Və eyni zamanda Azərbaycan xalqı O görsün ki, məhkəməni kim aparacaq? mən hesab edirəm, o məhkəməni mən hesab edirəm ki, Azərbaycan məhkəməsinin aparılmasında hesab edirəm ki, bugün müxalifət və iqtidar, yəni siyasi baxışlarına görə olan hakimlər deyil, hər indiyə kimi heç bir partiyanın üzvü olmayan hakimlər bunu aparıb düzgün bir həm də istintaq aparan bir bizim prokuraturanın işçiləri bunu tamamilə yerinə yetirə bilər. Azərbaycan dövlətində kifayət qədər vicdan hakimlərimiz də var, prokuratura işçilərimiz də var, istintaq aparan qüvvələrimiz də var və eyni zamanda siz də bilməlisiniz ki, o dövrdə bir çox istintaq materialları aparılıb, papkalar doludur, qovluqlar doludur. O qovluqlar yenidən açılıb, artıq hər kəs öz yerində oturdurulmalıdır. O dövrdə bilirsiniz ki, Rusiya Sürət Hüseynovu başnazir qoymaqla gücləndi və bugün Yanvar qırğının qəhrəmanlarından biri olan
Vaqif Hüseynov türmədən azad oldu, getdi Moskvada araşdırma mərkəzi yaradıb ki, bugün bəzi Azərbaycanın deyək ki, analitiklərini, fikir babalarını Vaqif Hüseynovun mərkəzi yönəldir. Vaqif Hüseynovun o mərkəzi Rusiyanın Şərq Kəşfiyyat İdarəsinə xidmət edən bir quruma çevrilib ki, Azərbaycanın Xarici İşlər Nazirliyində çalışan bir neçə qüvvəli insanlar da o mərkəzin əlindən Rusiya dövlətinin xidmətçisinə çevrilib. Bunu mən bunların hamısını tələb edirəm, araşdırmalar getsin. Və Azərbaycan xalqı gerçəkdən bilsin ki, onun 20 yanvarda başına nə gəlib, onun 93-cü ilin iyun hadisələrində başına nə gəlib. Bugün özünüz gözəl bilirsiniz ki, tarix var. Biz o tarix Azərbaycan xalqının bugün 80% o dövrü yaşayıb. Hər kəs bilir kim kimdir, amma çox təəssüf ki, bəzi adamlar, dünənə qədər iddiam etdiyi adamları bugün, məsələn, mənim iddiam etdiyim bir adamı müdafiəsinə qalxır. Halbuki özləri toquşurdular. Mən sadəcə onların bir-birini müdafiə eləyəndə içimdə güldüm ki, gerçəkdən məhkəmə olmalıdır. Elçibəyi təhqir eləyən adam, Azərbaycan dövlətini təhqir eləyən adam... Sizə qarşıma birləşirlər deyir. Xeyr, bu birləşmə özlərinin dəyişi Azərbaycan xalqı qarşısında gizlinlərini örtbastır eləmək üçün birləşirlər. O mənim üçün deyil. O birləşmə özlərini qorumadır. Mən bugün təbii ki, elə bir mərhələdə şart çəkmək istəyirəm, amma bilir. Mən bu adamların hamısına aşkara çıxması üçün, biri deyir, birinin 78 yaşı var, qoca kişi dişin olmasın. Biri deyir, nə bilim, filan kəs belədir də, belə söhbətlər gəzir. Biri də deyir ki, yox, filan kəs bəyi çox müdafiə eləyib, onu incitməyin, onun haqqında danışmayın. Biz də deyirik ki, qardaş, məhkəm olsun. Biz danışmıyıq. Bu münasibətlər necə müəyyən? Çox artıq orada kimin Rusiyada kimlə görüşdüyü, hansı mesajlar verildi, parlamentdə olan müzakirələr, xeyr, Azərbaycandakı bugün kifayət qədər dövlətin və millətin gerçək tarixinə sədaqətli hakimlər ordusu var. Mən hesab edirəm ki, İlham Əliyev, dövlət başçısı da burada tərəfsiz olaraq belə bir məhkəmənin olmasında maraqlı olar. Niyə görə? Niyə görə? Onun səbəbi var. Bilirsiniz ki, 93-cü il iyun hadisələrində prezident və o dövr prezident olan Heydər Əliyevin adı da neqativ məsələlərdə çox hallanır. Haqq etmədiyi yerdə hallanır. Eyni zamanda Azərbaycanda dövləti ələ keçirib, vətəndaş müharibəsinə aparan qüvvələrin özləri hallandırır. Məhz İstər bəylə bağlı, istər Heydər Əliyevlə bağlı bütün qaranlıq məqamların gerçək ortaya çıxmağı üçün Prezident İlham Əliyev də maraqlı olar ki, atasından bağlı, Azərbaycanın ex-prezidenti Heydər Əliyevlə bağlı olanda doğru olmayan məqamlar da ortaya çıxsın, tarix qarşısında kimin kim olduğu da qəzetli səhifələrdə yazılsın, kitablarda yazılsın, möhrünü damğasını vursun. Bunun üçün hökmən bu məhkəməyə ehtiyac var. Çox maraqlı. Mən bu məhkəməni ciddi sürətdə olmasını istəyirəm. Ən azı məhkəmənin subyekt olaraq prezident qvardiyasının güllələnməsi avtobusda və əskərlərlə bir yerdə. O ilkin istintaq materialı mənbə kimi götürülsün, cinayət var, insan ölüb. Onun cinayətləri ortaya çıxmalı ya yox. Oradan başlansın proses. Siyasi xarakterini alana qədər davam etsin, kimlər nəyinə məşğul olub, kim Gəncəyə nəyə gedib, Gəncədə onun nə işi var idi, sonraki dövrdə o nəyə görə Heydər Əliyevlə Elçibəyi ittiham edir, onların danışığına bu necə qulaq asa bilərdi, bu ölkənin prezidentini Azərbaycan dövlətində işləyən bir adam, iki nəfərin danışığı necə bilər, Əvəz bəyək, ya onların otağına, səs yazıcı qoya bilər, ya da agent yerləşdirə bilər, doğrudur mu? Dövlət başçısının danışıqlarını izləyən, onları ələ keçirən adam varsa, o adamın özü artıq dövləti cinayətlə məşğul olub. Bu adam sərbəst açıqlama verir, ona cinayət açılmır. Yox, əgər onları eləməyibsə, deməli, hansısa bir xarici dövlət o informasiyaları